tükenip gidiyor ömür dedi. Yolda kalan da bir, yürüyen de bir, harcanıp gidiyor ömür dedi. Serdar'ın kızıyım. Serdar rayon üzere başbuhalteriydi. 30. yılda Kiev'de işleyip okuyup bu rayonda Kosar rayonun başbuhalteriydi. Atam anamı 7 il sevip nenenin nağılıdır. 7 il sevip 7 ilde yaşayıp sonra 41. ilin dava çıkıp atam aparıp davaya. Biz 7 il 4 uşak oldu. 4 uşak. Nebiyullah, 1. Maidat, 2. Eldar, 3. Güzzada, 4. Nebiyullah. 4 uşak. 4 uşaktan bir men kaldım. Bir men. Biri yandı öldü. Biri acından öldü. 43. ilde saklayan olmadı. Biri de evlenenden sonra Şalman'dan kontur idi, düştü öldü. Tek men kaldım. Nenem sağ oldu, benim 12 yaş olanacağım. Men o kapıda, bu kapıda nüker büyümüşem. Onu, bunu işi görmüşem. Ta 20 yaş olanacağım benim. Çüllerden, o kelem kurtaran yerden onları getirdim, çabaladım. Biz bir 7-8 yetim kızıydı. Ben hem anadan hem atadan yetimiydi. Nenem ölenden sonra çok azablı yıllar gördüm. Biz gördüm ki acından ölüp ağzının su gıcıtkan yirdi, çül şeyleri yirdi, gıcıtkan, tehmez, o ıhtap pişiren şeyler yığıp yirdik. Buranın yaşıl su akırdı. Acından karnı bele olurdu. Mem çok koçak oldum, korkmurdum hiç neden. Mektebe gidebilmirdi, ayak yalan idi. Bize belençi kara karton, tul kimi karton, ağmil verirdi o vakit. Ona A, bu harfler yazırdı. Sonra ben ayak yalan şey oldu, nenem ölenden sonra çok pis güne düştü. Üçüncü sınıf kurtardı, okuyabilmedi, kitap yok, defter yok, kalem yok. Çok azablı yollar gitti. Ondan sonra çöllerden alma yığdık, ezgil yığdık, ne yemeli şeyler yığıp onun bunu hayatta işleyirdim, süpürürdüm, pakla belelirdim, kargıdalı şeylerdi. Bu boyda şur çörek verirdi. Bizim baba yurdu var Avaran'da. Baba yurduna anam o eve gelin gelip o eve gelin gelen ev bizim elindeydi. Nenem ölenden sonra da o evde oldum. O evden de gelin küştüm. Camuşlar arabada gelin küştüm. Camuşlar var ya. O arabada bir çok kısım eve beni verdiler başından öledi. Ere gittim orada.
arvad, əmim arvad. İndi rəhmətə gedib, yurda qaldı əmim arvad. Sonra dava oxuturandan sonra əmim də gəldi. Əmim də gələndə biraz yaxşı oldu. 57-ci ildə getdim ərə. 57-ci ildə ərə getdim. Ər də yetimin biri idi, yetimin. Çox, indi Allah rəhmət eləsin, o rəhmətə gedib. Ondan 5 uşaq var mənim. 3 oğlu, 2 qız. Moskvadadır. Salam göndərirəm onlara, Moskvadadır. Yaxşıdır. Sonra mən bu kəndi tərk elədim, Sumqayıta getdim. Uşaqları da götürdüm. Əri qoydum avaranda. Mən uşaqları da götürdüm, getdim. İndi ölüb, bir 5-6 ildir əri ölüb. Əri qaldı avaranda, yaşaya bilmədim. Sözlər düz keçmədi. Mən uşaqları götürdüm, getdim Sumqayıtda, zəhərli zavudda işlədim. 5 uşaq da mənlə gəldi. Ayrıldım, həlbət ki ayrıldım, heç bizə eləmək də vermədi əri. Çox azablı yollar keçdim, çox azablı. İndi o ölüb, ona pis söz demək də düzgün deyil, indi o 5-6 ildir ölüb. 4 arvad aldı üstümə. Onun uşaqları var, birinci mən idim. Mənim 5 uşaq var. Arvad ərə gedir uşaqdan ötürü. 5 uşaq olan ana ərə getməlidir. Heç vaxt. 3 oğlu, 2 qız. Mən əri nə inirəm? 5 uşaq saxlamağa 3 yerdə işlədim saat. 7-də evdən çıxdım. 7-də. 8-də işdə oldum. Səvətin vaxtından danışıram. Sonra oradan düşüb avtobazaya. Taksilər, maşınlar bu əli ilə yudum, 5 uşaq çox zülümlə saxladım. Hər axşam 5-6 manat o vaxtdan olurdu. Gəlib onları yemək verirdim. Belə mənim nə bacım var, nə anam var, nə qardaşım var, nə dayım, heç bir şey. Göydə Allah, yerdə də 5 uşaq. Gecə gündüz Allah deyib dayanmışam, sənə görə sayılmışam. Zil qaranlıqdan mən çıxmışam Allah, Allah deyə. Allah böyükdür. Allahın adı çəkən adam zil qaranlığa salır, çıxardır. Mən Allaha bağlıyam. Büyük qudretinə qudreti çatmaz, sənin varlığıdır hər iki dünya. Nəzərdə, xiyalda, yolunda məhrum, nə qədər axtarsa deyilsən məlum. Ey Tanrı, sən hansı başı ucalsa əyə bilməyəcək onu bir insan. Tanrı, hər ülkənin başı uca eləsin, həm Türkiyənin, həm Azərbaycanın. Tanrı, sizə kümək olsun. Allah saxlayanların cərgədə sizi də, bizi də o saxlasın. Gecə gündüz Allaha dua eləyirəm. Məkkədə də oldum, Kəlbəlada da oldum, İsraildə də nə qədər dünya üzrə ziyarət dəzgahlar varsa, onlara uşaqlar büyüdəndən sonra, yer bir yer olandan sonra mənə yollar açdı, mən hər yeri gezdim. Əsr salçın bir çiçək, insin ömrüm bahar mən. Sənin bu şən həyatda, ay qızım, xoş gələnin mübarək. Sənin bu şən həyatda, ay qızım, xoş gələnin mübarək. Ay mənim arzu qızım, ay mənim arzu qızım, arzu qızım. Ömrümə yazı qızım, sevinci nazı qızım, arzu qızım. Ay mənim arzu qızım, ay mənim arzu qızım, arzu qızım. Ömrümə yazı qızım, sevinci nazı qızım, arzu qızım. Bu yaşayacağım bir nefərlə mən küsməmişəm. Nə qavumlarla, nə qardaşdan, nə qonşudan küslü söz olmadı. Bundan sonra da olmayacaq. Həmişə Allaha dua eləyirəm. Həmişə Allahdan istəmişəm.
55 yaşından sonra özüm insan hesaladım. Özüm xoşbəxt bildim. Uşaqlar da maşallah yaxşı da sözə baxır. 3 gəlinim var. Gəlinlər də mama can mama, zəhmətkeş mama. Sənin zəhmətlər itirə bilmərik. Amma bunu həmişə saxlayıram. Dildə acı söz heç kəsə demirəm. Dilin altına bir qənd qoyuram səhər. Şirin dil olsun deyə. Ona görə indi məni hamı çox istəyir. İndi mən azab-zad çəkmirəm. Hərdən bir həyatda işləyən də olur. Uşaqlar can mama deyir. Uşaqlar məni belə saxlayır. Deyir ki, səni azab atan görmədi, anan yoxdur, bacın yoxdur, qardaşın yoxdur. 5 uşaq göydə Allah. Göydə Allah. Allah gecə gündüz Allah deyirəm. Qapıda dilənçi təki yandım, bu dünya oduna alışdım, yandım. Qəlbimdən nə keçdi, ulu tanrıdan umdum. Ulu tanrı mənə hər şey necür lazımdır, o verib. İnşallah, həm sənə ona da sonsuz həm sənə Allaha eləyirəm. Qonşuların babat giyən paltarları getirib ona buna paylayıb, səxavətlə ibadət bir tərəzdədir. Səxavətliyəm. Toylarda çıxırır mənə, dua ver. Mən də mikrofon buradadır. Vücudun fikrin təmiz olsun. Gözlərində iman nuru olsun. Sözlərində həqiqət sevgi çağlasın. Gəlinlə bək xoşbəxtlərin xoşbəxt olsun. Tanrı yaratdığı bu gözəlliyi yarada bilməz bir insan əli. İnsana olmasa əgər köməyi, hamısının yanında qısalar diri. Tanrı sizə kömək olsa, çox sağ olun məni çəkməyə gəldi. İndi mən də bildiyini 3-cü sınıf qutaran savadsız bir qızım. Nə eləyim? Yıldım bu dünyanın malın devleti. Yıldım bu dünyanın malın devleti. Əlini aşırdın, güzəli qaldı. Əlini aşırdın, güzəli qaldı. Ayaq çəkdi, əl gətirdi, pişlədi. Ayaq çəkdi, əl gətirdi, pişlədi. Baxmaqdan savayı gözələ qaldı. Baxmaqdan savayı gözələ qaldı. Nə qaldı, nə qaldı. Baxmaqdan savayı gözələ qaldı. Nə qaldı, nə qaldı. Baxmaqdan savayı gözələ qaldı. Nənəm namaz qılırdı, nənəm. Nənəmə dedim ki, ay nənə, mənim 11 yaşı var idi. Mən də namaz qılmaq istəyirəm. Nənə deyir, bacararsan, dedim ki, nənə dedi ki, haçan qız uşaq 12 yaşacaq namaz qılsa şeytanın beli qırar. Mən də dedim, mən oxuyacağım. Namaz qılanda yatdım, yoxu gördüm. Həmən gecə yoxu gördüm. Bir güzəl çəmənlikdə idi, balaca ağaclar olan, 11 yaşı olanda. Hamısı yaşıl ot idi, altından belə güzel təmiz su gedirdi. Mən oradan qaça-qaça getdim, təng nəfəs oldum, yoxuda uyandım. Amma çox o uzaqda yana ışıqlar, belə güzel yer görmüşəm. Amma mən Məkkədə onu gördüm, uşaq vaxtında namaz elədim, 98-dən Məkkəyə getdim, həmən mən gördüyü yer Məkkə olub. Allah mənə nəsib eləyib. Mən belə adam olmuşam. Hələ də heç kəslə bu yaşacaq kösməmişəm, acı söz də demirəm. Yaxşı idim, quvatlı idim, 3 yerdə işləyirdim, 3 yerdə. Üç yerdə işləyir. Xəstələnmirdi. Xəstə olmaq istəsə də xəstələnmirdi. Yetim saxlayırdım, xəstələnmirdim. Yaxşı olurdu. 78 olub da 9 olacaq yayda. Maşallah mi, maşallah, güz dəqməsin. Hər şey görürəm. Bacarıram. Səni qucağımda qaldırıram bu saat. İstəyirsə gəl qucağımda qaldırım. Allah, mənə hər şey Allah verib.
göylere bakıram, körpe uşak kime ağlayıram. Gece gündüz Allah'tan istiyorum. Mavi göylere bakıram, körpe uşak kime ağlayıram. Orada yatırım, gece gündüz Allah'a dua ederim. Ya Allah, beni hiç kese mehtaç eleme. Ya Allah, verdiği vereceği sadakalar senin adınadır. Ben seni eteğinden tutmuşam. Sana güvenirim, sana sığınırım. Senden başka ümit yeri görmürüm. Sen beni hiç kese mehtaç eleme, sen beni darda koyma. Ya Allah, hem sana senedir. Diyanmadan derim, gece gündüz adım açırım ya Allah. Çocuklar da yakışıdır. En büyüğü 55 yaşı var. İşi Moskova'da ticaret işiyle meşguldu. Evleri de var. Moskova'da da evim var burada da. Koca, koca almak koca da boynunu almıram. Ona göre istemiyorum koca oğlum kimese mehtaç olum. Allah ne verirse razıyım. O araba 22 ildi ben sürürüm. 22 ildi özüm sürürüm. Hiçbir gayı beni saklamır. Beleliyir. Sağ ol hacı hala, hamısı seni kimi olaydı. Biri de saklamır beni hiç vakit. Neçe defa de ora bura vurmuşum. Bunu da biraz Rus pul var idi. Rus pul düşür diye alıp koydum. Demişim ki ben ölende sizin eve netice gelende sürüp parasız. Menden yadigar. Çok severim, çok. Gece gündüz onu ben hiç yere aparmasa da yiyip temizleyip koyuram. İçinde o ara açıp bakıram. Can derim. Bu araba men için hem yarımdı, hem yoldaşımdı, hem atamdı, hem anamdı, hem beni gezdire, benim üreğimdi. Çok isterim. Araba olmasa ben çoktan ölmüştüm. O kadar muhabbetim var. Her den gece de onun içinde yatıram, arabanı kucaklayıp. Ne diyor? Ne var ki orada sürmeye? Korkmasa ben samalot sürerim. Allah kudret koyarsa, bacarsa. İnsan korkmasa her şey sürebilir. Ama korku koymur. Ben korkmuram. Almadı. Onlar pul verirdi, yığırdım, habersiz aldım. Uşakların haberi olmadı. Gittim oradan aldım. Sonra dedim ki, mende şey var, araba var. Derdi ki, sen arabanı sürebilmezsen avar eler, biz korkuruk. Ben onlardan gizli aldım. Hele ben onlara tabin değil, onlar bana tabin. Ben onları saklamışım. Herden bir süze bakıram, ben diyorum ne istiyorum onu oluyorum. Bana ne olup diyorum. Şimdi diyor ki uşaklar sen uşa kucalmışsın, otur, neticeler, neveler sakla. Dedim ne kadar bu işliyor, aklım işliyor, o görmezsiz. Ne istiyorum onu oluyorum. Uşaklara hele diyorum. Beni kimi yaşlı da yoktu. Görmemişim. Cavanlarda var.
yaşlı da yok. Ne 22 ildi o men dedi. İndi kucalmışam da onda 57 yaşında oturmuşam. 57 yaşında arabada oturmuşam. So, yaxşı da. Mallarını üzümlen, yarın bir baş keder oldu. Ellerini üzümlen, yarın bir baş keder oldu. Can deyip can eşiderdi, bu ayrılık neden oldu? Can deyip can eşiderdi, bu ayrılık neden oldu? Türkiye iki defa oldum, şekilleri de var. Orada beni çok isteyirdi Türkler. Bir millet iki devlet, bu kim sevmez? Sevirem, çok sevirem. Seni hamıdan çok sevirem, gelenlerle bir yerde. Bibinin adı da Züleyha canım. Allah beni bir defa yaradıp neter? La ilahe illallah, eşhedü la illallah ve eşhedü enna Muhammed Resulallah. Ya Allah, azabı zar beni. Korkma. Allah bizi yaradı bu yıl ham çündü. Neter korkmalıyım, korkmuram. Ben korkmaz ad bilmirim. Ancak Allah'a derim ki çok hasta olup yurhan düşeyin hastası olmayayım can Allah. Beni harcalat eylemi.